Nihat neynirsə orada? Oha, qəşəng. Niyə yıxdın? Adam ustadı yıxar. Necə oldu? Neynədin imtahanda ki, belə müəllimin üstünə gəlmişsən? Qəşəng yazdım. Hamısı düzdür. Aha. Müəllimə, Cəlil müəllimə bizə hər şey belə təkmilləşmiş versiyada dərslərini zövq verərək keçdiyinə görə təşəkkür edirəm. Qəşəng. Əziyyəti danılmazdı. Həmçinin də rəhbərlik olaraq sizə və digər müəllimlərimə təşəkkür edirəm. Oo, sən ürəksən ki. Qəşəng. Zövqləmizə dad ver, ləzzət ver, zövq olmasın o. Koçum benim, yaxın gəl. Əla, belə sağına ki. Müəllim, 30 düz yazmağın sirri haqqında ikiniz hər hansı bir cümlə deyin də bu uşaqlarda motivasiya olsun. 25-dir, 30 Sonra. 25. Oxuyan... Yəni 100% də mənim anladığım. Birinci bayaq qeyd elədik də, Nurayla, ekstra çalışmaq var. Bir də rahat olmaq lazım. Bir də sistemli. Yəni çox nəyisə qaçıb, bir dənə misal verəcəm. Gedib 50 dənə kitabdan, ümumi toplamda 1000 dənə isimdən test eləməkdənsə, ki, bir dənə gəlir sual şu, təksimi seç, cəmismi. Yəni vaxtını belə çox boş yerə sərf eləməkdən sistemli nə düşürsə, onlara hazırlaşmaq daha effektivdir. Aha, əla. Yəni. Qəşəng. Siz də Nihat kimi uğur qazanmaq istəyirsinizsə, həm onlayn, həm yəni 20 yanvardayıq, onlayndakı hər yerdəyik. Yəni başqa əjdahalarımız da var da. Prosta mən gələ bilmədim, çəkə bilmədim. Onlar da. Yəni 25-lərimiz var. Bəli, əla. Məsələn, Salə var, Salə Zeyno var. Qəşəng. Zeyno buralardaydı. Götürərik. Yaxşı. Siz də müəllimin dərslərinə qoşulub faydalı nəticə əldə etmək istəyirsə, yüksək nəticə əldə etmək istəyirsə 055 597 0151-ə yaza bilərsiniz, həmçinin əyanda olaraq qoşula bilərsiniz. Əla. Sağ olun, təşəkkür. Sağ olun.